Deməli, bir kişinin həyat yoldaşı rəhmətə gedir. Uzun illər keçir üstündən. Buna dostu deyir ki, evlən də, da sənin həyat yoldaşın rəhmətə gedib. Sən də tək yaşayası deyirsən ki, təklik Allaha məxsusdur. Sən də ailə qur. Deyir ki, mən onun üçün bir insan tapa bilməyəcəm axı evlənim. Deyir, nə bilirsən ki, onun kimi bir insan tapa bilməyəcəksən və ya tapdığın insanla ona qədər xoşbəxt olmayacaqsan. Deyir ki, biz bir gün evdə dalaşdıq, bir-birimizin qəlbini qırdıq. O məndən pis danışdı, qəlbim qırıldı. Mən ondan pis danışdım, onun qəlbini qırdım. Axırda ona dedim ki, çıx get atangilə. Bu da çıxdı getdi. Bir müddət tək qaldım evdə deyir. Gördüm ki, yox, təklik məni sıxır da, onsuz qala bilmirəm də. Fikirləşdim ki, gedim üzr istəyim, qaytarım gətirim evimizə. Getdim deyir, atasıgilə qapını döydüm, qapını bu açdı. Yoldaşı. Deyir, hər dəfə də qapı döyüləndə bu açılmış ki, mən gələcəm. Qapı açılan kimi deyir, boynumu qucaqladı, qulağıma dedi ki, atamgil bilməsin ki, biz dalaşmışıq. Deyir, mən atamgilə demişəm ki, iş səfərinə getmisən, sən gələnə qədər biz burada qalacağıq. Deyir, mən belə insanı ikinci dəfə hardan tapacam?